El arasında Salyan rayonu Suxanlı kəndi hərbiçilər kəndi kimi tanınır. Vətənə layiqi evladlar böyüdən kənd bu günə kimi 2 general yetişdirib və hazırda 150-dən çox zabitçizi reyəti vətənə layiqincə xidmət edir. Daha ətraflı kənd sakinlərindən işləyək. Rayon mərkəzindən bir neçə kilometr aralı olan Suxanlı kəndini qəhrəmanlar kəndi adlandırmaq olar. Hər ailədə vətənə layiqincə xidmət edən zabit gizirlər var. Kənd sakinləri bu barədə kanalımıza öz fikirlərini də bildiriblər. Kəndin 2 generalı, 5 polkovnik leytinantı, 9 polkovniki, 14 mayoru, 10 kapitanı və zabit giziri var. 2 qardaşın 6 övladı hərbiçidir bu kənddə. Vətənpərvər ruhda böyüyən gənclərin çox hissəsi hərbi akademiyada təhsil alır. 44 günlük vətən müharibəsində də Suxanlı kənd gəncləri vətənin müdafiə fiyasına qalxaraq düşmənin belini qırdılar. Kənd 2 şəhid verdi və bu gün Suxanlı kəndində şəhidlərə həsr olunan xatirə kompleksi sanılaraq gələcək nəsil üçün müqəddəs tarixi yaddaşı yaradıblar. Yeganə kənddir ki, Azərbaycan Respublikasında elə bir ev yoxdur ki, orada hərbisi ailəsi olmasın. Ona görə də mən bu hərbisərimizdən danışıram. Bütün bizim döyüş bölgələrində, bütün cəbhə bölgəsində bizim zabit və gizlilərimiz xidmət edir. Bir mən hərbiçi kimi uzun müddət xidmət eləmişəm, indi də hərbi təqaüddüyəm. Özüm hərbiçi olduğuma görə 2 oğlum var, onlar da hərbiçidir. Böyük oğlum Şirinov Kamil 44 günlük müharibədə şəhid olub. Azərbaycanın 200 illik gedən torpaqlarını 30 il axır həsrətdə qalan 44 günə Azərbaycanın bütün torpaqlarını azad elədilər. Təsadüf olar ki, o evdə hərbiçi olmasın. Bu kəndin, məsələn, Əlişin qardaşının oğlu polkovnikdir, mənim şagirdim olub. Mən çox fəxr eləyirəm ki, bizim şagirdimiz, bax elə bunların hamısı əksəriyyətə baxsın, Rafiqin, Xəzəngülün şagirdləri olublar. Ona görə də bu kənd hərbiçi hissə, hərbiçi ailələri adlanır. Polkovniki də var, generalı da var, leytinatı da var. Təsəvvürə gətirin ki, bizim bir ailədə 2 qardaş, ikisi də generaldır. Onlardan birincisinə Heydər Əliyev, ikincisinə isə bizim cənab prezidentimiz İlham Əliyev cənabları generallığı təqdim edib. Azadlıq yolumuzda şəhid verib Suxanlılar, qoy var olsun belə oğullar yetirən analar, Türk oğlunun layiqli varisidir Suxanlılar. Bugün qəhrəmanları saymaqla qurtaran deyil, vuruşma anı gələndə Salyan oturan deyil, Qarabağ vuruşunda şəhidlər verdi, Salyan yenə də öz sözün dedi. Qoy var olsun belə xalqım, qoy var olsun Salyanım, ondan bəhrələnsin, çiçəklənsin Azərbaycanım, şükürlər olsun Qarabağımız azad oldu, bu işdə Salyanımın da böyük payı oldu. Elvin Qudrətov, Səmin Şahlaroğlu, bugün informasiya proqramı üçün.